Dəyərli izləyicilərimiz, bu mənzilə sona kimi baxın. Mənzilimiz çox gözəl zövqlə təmir olunmuş bir mənzildir. Ən əsas Xırlanın tam mərkəzində yerləşir. Qonaq otağından təqdimata başladıq. Geniş, səliqəli bir qonaq otağı var. Gördüyünüz kimi pərdəsi, lüsturu, TV stendinə kimi yığılıb. Hazır vəziyyətdə döşəmə laminat, yeni təmir olunmuş bir mənzildir. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Qonaq otağının qarşısında mənzilimizin mətbəx hissəsi yerləşir. Gördüyünüz kimi mətbəx mebeli də yığılıb. Hazır vəziyyətdə döşəmə istifondan təchiz olunub. Xırlan şəhərində mərkəzdədir. Keçək mənzilin balkon hissəsi ilə tanış olaq. Görürsünüz, qazın sayğacı kombinin yeri nəzərdə tutulub və bura əsas yoldur. Bir tərəf, sol tərəfimiz Masazır dairəsinə gedən yol, sağ tərəfimiz isə icra hakimiyyətinə gedən yoldur. Dəyərli izləyicilərimiz, bu binada az hallarda belə bir təmirli mənzillər satışa çıxır. 66 kvadrat 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir mənzilimiz. Bina tam yaşayışlıdır, qazı suyu işığı daimidir. Sürətli lifti var, ən əsas da sənədi kupçadır. Mənzilimizin əsas giriş qapısıdır. Belə bir geniş səliqəli hol hissəsi var. Sanitar qovşaqlar ayrı-ayrılıqda avadanlıqlarla təchiz olunub, hamam otağı görürsünüz. Və burada yerləşir mənzilimizin ayaq yolusu burada hazırdır. Keçək mənzilin yataq otağı ilə tanış olaq. Geniş bir səliqəli yataq otağı var. 66 kvadrat 135 min manata. Xırlan şəhərində mərkəzdə. Qiyməti qeyd etdim, sənədi kupça daha ətraflı məlumat üçün profildə telefon nömrələri qeyd olunub. Buyurub əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər, çox sağ olun.